YouTube kanalımıza abone olun. Xocavənddə polis əməkdaşını elektrik cərəyanı vuraraq öldürüb. Oktyabrın 10-da saat 02 radələrində 1998-ci il təvəllüdlü Cəbrayıl rayon polis şöbəsinin polis serjantı Toğrul Mədətlinin meydinin Xocavənd rayonunun Binədər əskəndi ərazisində aşırı edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla müəyyən edilib ki, Toğrul Mədətli xidmətdən kənar vaxtda istintaqa məlum olmayan səbəbdən Xocavənd rayonuna gedib və rayonun Binədər əskəndi ərazisində elektrik cərəyanı vurması səbəbindən ölüb. Faktla bağlı Xocavənd rayon prokurorluğunda araşdırma aparılır.